Sənə qurban, süfrəni açmışam. Gəl də, yemək soyuyor. Yemək çəkdim, Fira, gedirəm. Hara? Uşaqlarla danışmışıq, neçə vaxtı yoxam. Dedim, bir oturaq. Bu vaxt? Fira, indi də sən başladın. Mən daha subay oğlanam, narahat olma. Sən bütün diqqətini Teymur kişinin üzərinə topla. O bu dəqiqə vicdanı ilə güləşir. Hələlik. Arvadımla Məryəm gəlib. Girmişəm otağa, çıxa bilmirəm. Tez gəl. Elə bir telefon səsi gəldi. Mənə zəng gəlməyib. Sizin telefon alın. Mətbəxtə indi baxıram. Mənə də gəlməyib. Siz zəng səsi eşitdiniz? Hə, eşitdim. Gəldi, dayandı. Bəs o kimin telefonudur? Evdə başqa telefon ola bilər? İnanmıram. Gəl bir baxaq da, həm də evi sənə göstərim. İnanmıram telefonuna. Gel yataq otağına baxaq, bəlkə orada ola. Bu otaq niyə bağlıdır? Yəqin içəri nəsə qoyublar. Gel o biri otaqlara baxaq. Gəlirəm, yoldayam. Qoy görüm nə fikirləşirəm. Çatdın Cövdət, düşüm. Qurban olum, Seyva, deməyə də əziyyət çəkirəm. Qapıdan çıxırdım ki, zəng gəldi. Biri çıxıb təcili dalınca getməliyəm. Yox, deyə bilmədim. Qurban olaram sənə, nə olar, incimə də, məni başa düş. Yox, yox, Cövdət, nə incimək? Həyatda da olan şeydim. Sənin qanacaqlı canına quzu kəsərəm. Salamatlıqdır, əsas olum. Yox, yox, narahat olma, salamatlıqdır. Təkəli olsun. Oldu, əzizim. Mənim bəxtimə alın yazıma nə deyim, mən? Tüfüləsən belə yaşayışa. Sənə rast gəldiyim günə daş düşəydi, Maksud, daş! Heç vaxt təsəvvür eləməzdim ki, siz piyano çala bilirsiniz. Niyə? Nə bilim. Yəni, qıraqdan o qədər quru insan təsir bağışlayır, ha? Yox, elə demək istəmədim. Sadəcə sizə həmişə polis gəlir. Yığışdır bu sizi bizi. Yəqin ki, yaxşıdır da. Bizim qapıdır? Məncə, hə.
Cövdətdir. Cövdət. Hə. O hardan gəldi, çıxdı bura? Nə bilir ki, biz buradayıq? Gördünüz Məryəm xanım, deyirəm də o məni istəyir. Açırsınız? Hə. Xahiş edirəm, açmayın. Niyə? Biz ondan qaçıb gizlənmirik. Mənim arvadımın burada nə işi var? Sən bizi güdürsən? Nə gəzirsən burada? Səsimin tonunu aşağı sal, qonşulardan ayıbdır. Ayıbdır, ört qapını. Nə sülənirsən burada sən? Danışığına fikir ver. Az mənə ağıl öyrətmə, sualıma cavab ver. Onun bunun evində nə işin var sənin? Mən dəvət eləmişəm. Sən qələt eləmişsən. Bu nə danışıqdır? Danışığına fikir ver. Nəcəb eləyirəm. Nə deyəcəm, mənim xəbərim yoxdur ki, arvadımın beynini dolduran sənsən. Nə arvadım, arvadım salmısan, e? Sən məndən belə danışmağa ixtiyarın yoxdur. İxtiyarım da var, hüququm da var. Sən hələ rəsmiyyətdə mənim arvadımsan. Haydi yığışdır şələşinəni, cəhənnəm olub gedirik. Sənə də aiddir, boşal evi. Sən kimsən ki, məndən əmrinlə danışırsan? Mən? Dağıtmaq istədiyin ailənin başçısı. Nə? Bəli. Nə də elə bilirsən, cəmaat çörəyi qulağın dibinə yiyir. Güya mən görmürəm ki, sənin məqsədin nədir? Nədir ki, mənim məqsədim? Qardaşının heyfini çıxmaq istəyirsən. Bəli. Elə bilirsən, bilmədin? Elə bilirsən, bilmədim ki, mənim səsimi yazırsan? Şərxata suallar verib danışığımızı buna eşitdirirdin? Cövdət! Nə Cövdət? Sualları da sən hazırlamsan. Bəli. Səs yazma ideyası da sənindir. Gördünüz Məryəm xanım, sizə dedim də duyuq düşmüşdü. Ona görə rol oynayırdı. Tərəfdaşın etiraf elədi. İndi nədir sözün? Şantajla məşğulsan. Verdiyim cavabı da eşitdin. Onu müzakirə eləyirdiniz. Yaxşı. Kimi zəng vurursan? Çınar müəllimə. Qoy bilsin ki, gəlin olmaq istəyən qız nə hoqqalarla məşğuldur. Çınar müəllim uzaq görən adamdır da. Qadasını aldığım rengen kimi görür. Ona görə istəmir. Cövdət, bir dəqiqə saxla. Saxlayıram bir şərtlə. İkiniz də bu dəqiqə bu evdən çıxırsınız. Sizinki bilirsən nəyə oxşadı? Ged ay batandan sonra gəl, əm oğlu. Nənəm yatandan sonra gəl, əm oğlu. Yaxşı, Məryəm, sənə qəşəh bir baş ağrısı verim, sən də bax. Nə, Maksud? Haradasın? Həyətdəyəm, çıxmısan otaqdan? Hə, eyvandayam. Yekə oğlansan, qayıq gir içəri, birdən dönüb baxarlar, görərlər. Ha, gəlirsən? Hə, qalxıram, qapını açıram. Yaxşı. Yaman dedin ha. Üstlərinə necə getdinizə heç söz də tapa bilmədim. Hop. Bu boşanma söhbəti nədir?
arvadından boşanarsan, ha? Nesi deyim benim, ha? Akşın söhbətini ona göre qurtalayır. Maksud, gel belə edin. Gel içeride danışalım. Yok da yok, gör ne deyirəm. Sən şey şeyini yığ, gel aparım sən otelə. Bak, gəlib gedən yox uydu. Mənim ağlıma da gəlməzdi ki, Ləmanla Məryəm bura gələr. Hələ yaxşı ki, onlar gəldi. Sərvinaz gəlsin, nə edəcəkdi? Onlar Gəncədə yaşayır. Bunlar da təsadüf gəlib də. Şu sabah da təsadüfən kimsə gələ bilər də. Sən niyə uzadırsan, he? Niyə otelə getmək istəmirsən? Otelə? Ha. Günü 20-30 manata elə rahat otellər var ki. Özün də deyirsən, vəziyyətim yaxşıdır. 100 manat eləmir. Gedək qal da. Ama şəxsiyyət vəsiqəm yoxdur. Şu yoxdur, gedək mənim sənədimdən keçək. Sən ağrımayan başına niyə dəsmal axtarırsan? Gedək qal da. Allah, para ver. Mən polisdən gizlənirəm. Ev yarmışıq, 3 nəfər idi, ikisini götürüblər. Allah, gözləyirəm, görün mənim adımı çəkirlər, yoxsa yox. Allah, 3-4 gün gözləməliyəm da. Ehtiyat edirəm. Birdən axtarışa verərlər, şəkilimiz adıma paylaşarlar. Zibilin içindəsən, Maksud. Səninlə yanaşı getmək olmur. Problem də həlatdır. Ala, nə üz göz vuturuşudur mənə burada. Əxlaq dərsi keçirsən, he? Güya sən özün sənə, hərə çörəyi bir yolla qazanır da. Nə çır tul deyirsən, he? Ay, o boyda pul verdim, he, sənə. Ay, evin yox, eşiğin yox, ailən yox. Nə istəyirsən, get yeyit, şeylən də. Sənə lazım da uğurraq eləmə, he? Tüpürəsən mənim yaşayışıma. İtdən çox çarıq oğurlayan yoxdur, həmişə də ayaq yalındır. Allah, mən də buna vərdiş eləmişəm də. Yaxşı, özün onu başa düşürsən. Heç də ya. Onda mən gedim. 3-4 gün demsən də, xahiş edirəm, çox qalma. Allah, sabah uşaqla əlaqə saxlayın, görüm nə deyirlər də. Maksud, qardaşımsan, şəhər deməsən xeyir gəlməz. Birdən kimsə yenə gələr. Hı. Səni görərlər, ələ keçərsən. Mən gətirməmişəm, ha, səni. Özün gəlmirsən, özün girmirsən. Allah, arxan ol, Allah.